Dünən burada yaşananlar mənim üçün şok olub. Bunu tamaşaçıya da deyirəm ki, mən həqiqətən gözləmədiyim hadisə ilə qarşılaşdım. İnanılmaz bir şeydir. Xoş geldin. Əvvəla hər kəsi salamlayıram. Bu problemlər siz özünüz bilir, azdan çoxdan mənim həyatımla bağlı da bilirsiniz məlumatları. Bəli, sən uşaq evində böyümüsən, sən ata üzü görməmisən, sən ana üzü görməmisən, sən çətinliklərdən keçmisən. Bəli, izləyicilərimizə də maraqlı görəsən bu nə haqq hesabdır. Bu haqq hesab odur ki, xoş geldin xanım. Özünüz də bilirsiniz ki, mən heç indi subaylıqda uşaq olmamışdan öncə nə səhvlər olubsa, o elə o vaxtda da qaldı, bağlandı, o getdi. O kitab bağlandı. O səhvlər bir də təkrar olunmaz. Uşaq olandan sonra sadəcə olaraq siz bu şəkillərə də baxdınız, mesajlara baxdınız. Heç aidiyyəti olmayan, lazımsız bir insanlara qısqanıb bu ailəni dağıtmaq nə məqsəddir, mən bilmirəm. Heç onlara mən gözücü belə baxmaram. Heç onlar mənim mən ac olarım, nə olaram, onlar mənim səviyyəmdə deyirlər. Mən heç o tərbiyəsiz yəsi deyirəm ki, mən o... Necə işçidir Hüseyin? Yəni onun iş yoldaşlarına münasibətləri. Əvvəllər salam sabaha var idi, amma son hadisələrdən sonra Hüseyin yazıq elə bir vəziyyətə gəlib çıxıb ki, işdə heç kimə salam da verə bilmir. Yəni Hüseyin çöldə dəfələrlə mən gəlib görmüşəm ki, hava soyuqdur, Hüseyin çöldədir. Mən demişəm Hüseyin, çöl soyuqdur, keç içəridə otur, deyir, yox müəllim, bura yaxşıdır, mən burada oturdum. Hüseyin, yaxşı, nədir təklif? Valla belə gedərsə, mən də əsəblərim pozulur. Yox, belə gedərsə yox, dəqiq sən mənə son sözünü denə. Ayrılmaq. Şok. Amma mən heç vaxt uşağımı da istəmirəm ki, atasından ayrı qalsın. Anası da gələr, görər məhkəmə qərarı ilə. Mən çünki özünüz bilirsiniz ki, mənim həm varlığım, yoxluğum o səccatımdır. Məni ondan ayırmasınlar. Ən yaxşısı budur. Yəni ayrılmaq. Bəli. Ayşat, İlk öncə hər kəs sağ buna sən gətirdin, çıxardın. Mən gətirib çıxardım. Bəlkə özü Gəl bura. Bura sən Mən gətirdin, axı bəli. dedim bunun görünən tərəf də var, görünməyən tərəf də var. Görünən tərəfi hə. Heç bir görünən Yoxsa, tərəfi, görünməyən tərəfi yoxdur. Xeyr, Hüseyin görünməyən öz uşağına tərəfi. baxır. Hüseyin evinə Xeyr, çörək mən pulu uşağıma da gətirir. baxıram, necə Yox, lazımdır. Hüseyin evinə çörək pulu TikTokda gətirir. hə, göstəriş olaraq göstərmək o başqa şeydir. Sən Amma Hüseynin lazım çalışdığı deyil o yerə vəziyyətə gəlib, saldırmaq. Hüseynin çalışdığı yerə gəlib, sən ofisə baskın eləmişdin. Mən xəbərim başqa var. etməmişəm. Bəli. Nə Heç səbəbi? bir səbəbi yox. Xeyr, səbəbsiz deyil. Hüseyin heç bir şey eləmir. Səbəb ola bilər. Şirkət, yaxşı, şirkətinizə həmişə hörmətlə yanaşım, özə təhsil mərkəzi. Verin, o görüntü Mən vermirsən. Hüseyni o vəziyyətdə Verin. gördüm. Mən Hüseyni bir vəziyyətdə gördüm. Biz qurban namaz qılan bir ailəyə gedirdik. Hüseyni bir vəziyyətdə gördüm. Mən əsəbləşdim. Dedim Hüseyn bu nə vəziyyətdir? Biz ora gedə bilmərik bu vəziyyətdə. Səbəb nə idi? Hüseyn bəlkə özü açıqlamasını versin. Özü heç bir açıqlama verməyəcək. Hüseyin bir dənə qıza salam verirsə, bu o demək deyil ki, Hüseyin səni və ailəsini sevmir. Bu Məsələn, qısqanclıq səni ayrılığa aparır Ayşat. Qısqanclıqdan söhbət gedir. Qısqanclıqdan gedir. Verin o görüntüləri. Bu sənsən. Bir dəqiqə Ayşat. Bu sənsən. Verin, görüntüləri verin. Təkrar ver, təkrar verin, təkrar uşaqlar. Bu Ayşatdır. Bəli, burada hətta Telefonda Hüseyni Bir gözləyirəm. dəqiqə. Hüseyn mənə başqa cür hərəkətlər edir. Bax, bax. Mən də Hüseyin məcbur qaldım, aşağıdan yuxarıya qalxdım. yuxarı qalxdın, daha sonra nələr baş verir? və içəridə səs-küy, qışqır, bağır. Yəni bizim əməkdaşlar gəldi ki, müəllim, yəni burada nə baş verir? Səbəbsiz deyil. Yox, Hüseyn orada- çünki orada həmin heç səbəb ərəfədə ola bilməz. Bir saniyə. Hüseyin yazıq qaçır, sən nə edirsən? Ayşat, bu düzəlmə deyil. Bu Hüseyin orada kameralardan götürülən görüntüdür. Xoş qədəm xanım, mən açıqlama verim. Hüseyn həmin vəziyyətdə içkili idi sözün düzü. Bir dəqiqə, bircə dəqiqə. Ramal, bir dəfə düzgün denən Hüseyin içkili o... Xeyr, qətiyyən mən Xeyr, Hüseyni- içkili vəziyyətdə idi. Yəni- Mən də dedim ki, Hüseyn bu nə Hüseyin elə bir vəziyyətdir? oğlandır ki, bir dəqiqə dayan. Şirkət bayram tədbiri təşkil edir. Təklif olunub ki, Hüseynə bayram tədbirinə gəlmək istəsəmi? Deyib ki, mənim yoldaşım getmirsə o tədbirə, mən də gəlmirəm. Bravo Hüseyn ona sənə. görə gəlməmişdir. Yəni Hüseyn o qədər səhv dəyəri verir, sevir, amma sənin ona verdiyin qiymətə bax. Xeyr, Hüseyn həmin Heç bir səhv ərəfədə olmayıb içkili onun. idi. Hüseynin. Qardaş, bu səhv... Mən sənə inanmıram. Hüseyin, baxın, mən burada bu kamerada göstərilən Hüseyin, yerdə xoş qadam xanım. Bir Bax, saniyə. Hüseynin durduğu yer buradır. Baxın, Hüseyin əslində içəridə durmalıdır. Bax, bu hissədə Brentvolun arxasında Hüseyin girib orada durur. Dəfələrlə mən gəlmişəm ki, Hüseyin, sənin yerin orada deyil. Qardaş, niyə orada durursan ki?
Yəni elə bir sıxma boğma Hüseyin salıb ki bu adam. Hüseyin ofisə gəlir, heç içəriyə girmir ha, çöldə, bir bolun arxası. Elə əvvəl də belə idi, sadəcə susun. Əvvəldən belə idi. Hüseyn cavab verdi. Mən yox, ay müəllim, mən Bir yanında Arşad deyəcəyim mən şey. Bir dəqiqə. İş yerində işə Yox, bilməz. əsla- Ciddi bir şirkətdə işləyir Hüseyin. Siz nə danışırsınız? Əzizim, Başqa Hüseyin yerdən danışa bilmərəm işlədiyi mən. yerin müdiri buradadır, rəhbəri buradadır. Ay, Hər yerdə kamera, hər yəni yerdə orada kamera var orada. hamısı Başa ağıllı başlı, düşürsən? ali savadlı insanlar da orada işləyirlər. Biz namaz qılan bir ailəyə gedirdik. Hətta şahid də var, sürücü Ay, belə axı şahid. o işdə işləyir. Həmin vaxt necə gedə bilər? Bəlkə işdən kənarda iş bitib, Xanım, yemək iş- yeyiblər. İşdən sonra Ay, insan Mən də yuxarı icazə Hüseyin orada versiniz mən formada olur, açıqlamam. orada işdən kənarda olub. Ay Ramal bəy, icazə verin mən deyim də, Hə. mən demirəm, sizdə problem var və yaxud bizdə problem var. Mən Hüseyni aşağıda gözləyirəm, şoferlə, uşaqla da. Hüseyn gəlmir. Dedim ay Allah, bu uşaq niyə gəlmir də? Çıxdım yuxarı, gördüm Hüseyndən biraz kənardan içki iyisi vurdu bəri. Biraz havalandım, əsəbləşdim də, özümdən asılı olmadı. Dedim, ay Hüseyin, bəs biz namaz qılan bir ailəyə gedirik, həmin ailənin özü belə şahiddir. Dedim, səni mən ilk dəfədir bu vəziyyətdə görürəm, sənə nə olub, niyə bu vəziyyətdəsən? Qayıtdı mənə dedi ki, Ayşad, narahat olma, ora gedənə qədər izah çəkilib gedər. Mən də dedim, yox. Hətta şofer belə şahiddir ki, dedi, qardaş, sən gözəl tərbiyəli bir nümunəvi ailəsiz, mən sənə bu vəziyyəti yaraşdırmadım. İşdən kənar olubdu, ustalarla dedi, içmişdim. Yaxşı, dayan. İndi işdən kənar olsun dostlar. Bir dəqiqə dayanın. İnsanların şəxsi həyatına bu qədər qarışmaq olmaz. Mən demək Sən daim istəmirdim. Hüseyni o vəziyyətdə görürsən. Xeyr, ilk dəfə. Hə, ilk dəfə idi. Yəni sən ilk dəfə bu Mən adam də aşağıda gözləyirəm. Mən getmirəm ki üstünə. Sadə formadadır. Yəni ki, iş formasında deyil. Hüseyin o güvənlik forması var. İşdə olanda güvənlik formasında olur. Amma sən orada hər kəsin içərisində orada bir 50-yə yaxın var. işçi var. Ailə var, tələbə var, şahid. Sən onların içində başlayıb burada qışqır, bağır, salmaqla. Xeyr, mən onların içində, mən ora gələndə artıq iş bitmişdi. Xeyr, Orada xeyr, iş icazə bitmir. verin də, imkan Burada bir şey verirsiniz. yox. Mən yoldaşım üçün çalışıram. Yo, belə ailə Ailəm üçün qorumurlar, çalışıram. valla. Belə ailə necə qorulurlar. qorumaqlar? Bəs Bu necə ailə qoruyurlar? qurmağa, ailəni uçurma bitibsə. aparmağa. Ailəni necə qoruyurlar? Sonra deyirlər ki, kişilər Şərait arvadlarını alırlar, yaradılmalıdır. boşuyurlar. Şərait Burada nə yaradılmalıdır. alimət söhbəti deyil, mən nə heç bir şey istəmirəm. Amma bir dənə o uşağı gör, mən hər dəfə susmuşam. Mən də o uşağa görə susmuşam, Valla amma mənə bir yerə qardaş deyən, qədər. brat deyən insanlar bugünkü gündə mənə yuxarıdan aşağı baxır. Sənin elədiyin hərəkət. Elədim hərəkət yox, ayaşı. Bax kim gəldi, mənim adəti yoxdur o adamın. Necə mən Bəli. onu təkbətə qazı salam vermərəm ona. Bəli. Onu sən ona qısqanırsan mən. O nə kimdir ki sən məndən qısqanırsan? Sən onu? kimi mən səni kimə qısqanmışam? Kimə Mənim qısqanmırsan yetərincə ki? Hər kəsi sübutlarım var. qısqanırsan. Hər kəsə. Sən bizə ki, sən o işdən çıx. Xeyr. Bir işdən çıx. Niyə çıxma Xeyr. deyim mən işdən? Düzlə bax, sən özün gördün necə yalvar yaxar elədim. Haralara mən getdim. Getdim külüylə qüvvət bir şey qazıcaqsa 600 Sən 700 öz günahlarını mənim üstümə yıxmaq Sən istəyirsən. yox. Ayşad, sən bu uşağın, mənim üçün uşaqdır, bəyək sən də uşaqdır. Həyatını məhv eləməyə söz vermisən. Xeyr, mən onun həyatını məhv Qabağına etməyə məqsəd çalışmıram. qoymuşsan. Məhv elədin çalışıram. həyatını. Qız, oğlan yaxasından vaxt əl dedim işdən çəkdin, çıxsın? buraxmadın. İndi də Yaxşı, mən girdi sənə bir dənə işdən sual mənə. verim. Hüseyin niyə ofisdə içəriyə gəlib Bəs durmur, də. çöldə soyuqda gözləyir? Camaat Niyə? uşağı niyə belə Niyə edirsən? Ayşə? Niyə? Mən ona demişəm. Adamlar biz Yetim uşaqdır. Gündə hamı evlidir. Burada olan 99 var. Həyat yoldaşları Mən səni qorumağa neçə zəng çalışıram. vururlar? Baxır ailəyə. 3 dəfə, 5 dəfə maksimum. Mən zəng 96 edirəm, dəfə adama şahid zəng vurarlar bir gün. Sevir də sən. Sevir. Əzizim, mən Əvvəldən səni belə belə olacaq cavab münasibətçilə. Sən əvvəldən də öyrəşdirmisən, 100 dəfə yığmısan hər gün. İndi yığmalısan, artıq zəng getmirsən orada eləyirəm, cavab təhsil məşqində yoxdur. işləyirsən, Zəng eləyirəm, ətrafın cavab genişlər, yoxdur. bunu saymırsan. Belə şey olar. Bu qız da Yox, saymam Ayşad deyil. haqqıdır basar. Bir-birimizdən başqa heç kimimiz yoxdur. Mən zəng edirəm, cavab yoxdur. Zəng edirəm, cavab yoxdur. Zəng edirəm, cavab yoxdur. Anon var, necəni Bir bir-birinizdən. şəhərdə Ayşə, yaşayır. bir danışaq. Övladımın atasıdır. Maraqlanmalıyam da görüm yeməyini yeyib, hardadır, necə, Ayşə, necədir. sənə bir şey deyim. Maraqlanmalıyam da. Əvvəl yox Biz idim hamımız həyatımda. eyni İndi anda mən varam. danışırıq. Belə olmaz. Özlərini zaşat İcazə etməyə verin, qoyun çalışmasınlar. onlar danışsın, Danışın, bitirsin. yox. İcazə imkan ver. İmkan ver, mən də sözüm deyim də. Sən danışmısan bir yerə qədər. İndi mən də danışım. Mən demirəm sən səhvsən, nə də mən. Elə ailə ki, bu mən necə olur gedim. Və vurub öldürəcəyəm, deyəcək Hüseyin manyakdır. Adam öldürəndir. Belə də olmur axı. Da kişi mən bir şey xoşlanım, əsəbdə mən dəli olmuşam mən. Qurun Bilirəm, haqqı. bilirəm, Ne bilirəm. çörək yeyə bilirəm, nə içə bilirəm. Hər dəfə mən pişim susuram, eləm, mən də şey uşağıma eləmə. görə Uşağın yanında o qədər qışqırır ki telefondan. Ağzı şeydi o.
Belə də mənim üçün əsəbləşirəm. Allah. Yanında qadın olur, kişi olur. Baxma. İş yeridir də, ay qardaş, iş yeridir. Mən iş yoldaşıma salam verməyə ehtiyat edirəm. Ay Allah, indi bu görər, ay Allah bu eşidər. Çünki məndə də görüntülər var. Nə görüntülər? Quran haqqı çatana bacı deyirəm, Nə Quran haqqı mən o görüntülər? qıza bacı demişəm. Nə görüntülər? Göstər mənə. Gətir onu efirə yox. Mənə göstər. Yaxşı. Get gətir o görüntüləri. Amma Xoşgədəm xanım, icazənizlə bir fikir söyləyim. Ola bilsin ki, ya o tərəfdə, ya bu tərəfdə günah ola bilər. Ola bilər ki, oğlumuz hansısa bir şərait yaradıb, xanım onu qısqanır. Amma xanımda belə bir misal var elimizdə. Deyir, qadın kişini həm vəzir eləyər, həm rəzil eləyər, həm... Yəni, o nöqteyi nəzərdən düşünürəm ki, ümumiyyətlə iş yeri, biz hamımız iş yerimiz var, işləyirik. Onda bizim, deyək ki, kiminsə həyat yoldaşı ona icazə verməsin işləməyə. Olmaz, kollektiv içərisində ümumiyyətlə... Mən bir dəfə üzünün güldüyünü görməmişəm işdə. Heç Həmişə də vaxt, soruşmuşam, ay Hüseyin, nəsə bir problemim mi var? Burada da olur, Nə mən məsələdir? özüm dəhşətə gələm. Hüseyin o qədər belə mehriban, o qədər cəld, Gülərüzdür. uşaq, gülərüz. Hüseyin zaten Hüseyin gülərüzdür. artıq neçə müddətdir bərbad vəziyyətdədir. Yəni bu qız Biraz bilirsiniz necədir? alicənab davranmaq lazımdır belə məsələlərdə. Çünki kişilər ümumiyyətlə, demirəm, qadının da qüruru var, kişinin də qüruru var. Amma kişilər daha çox, o kişi adı bizdə çox müqəddəs sayılır da, belə deyək ki, kişi kişinin yanında istəmir ki, kimisə qarşısında pis olsun, əyilsin. O nöqteyi nəzərdən düşünürəm ki, gəncdilər, cavandılar, bir-birinə güzəştə getməyə bacarmır. Ailə necə olur? Ailə tək ər-arvad olmaq demək deyil, həm də bir-birinin arasında müəyyən güzəştləri getməyə bacarmaq deməkdir. Burada yaşlı nəsil nümayəndələri var, məndən yaşlı olan. Onlar necə ailə olublar? Məsələn. Bilirsiniz, Danışırsınız, çox üzr istəyirəm. Amma məsələ konkret olaraq budur ki, qadın kişinin iş yerinə niyə hücum çəkməlidir? Bu çox heç bir şeyə sığmayan, heç bir çərçivəyə sığmayan, bilirəm siz onu deyirsiniz, siz uzun deyirsiniz, mən qısa deyirəm də, heç bir çərçivəyə sığmır Ayşadın hərəkəti, heç nəyə, heç biri adam heç bir Bilirsiniz, biraz mədəniyyətdə, etiqada, qadınlarımıza mən nə arzu tərbiyədə edirəm? yoxdur bu. Özgüvənli olsunlar. aydındır Hüseyin. Yəni artıq dayana bilmirsən, dözə Xeyr, bilmirsən. Xoşgədəm xanım, valla o bir dənə çox xahiş edirəm. Lap heç mənə kömək eləməsin o. Küçələrdə yaşayayım, bayırda yaşayayım, uşağımı bayrağıma basıb saxlayacağam. Mən atasızlıq nədir bilirəm, anasızlıq nədir bilirəm. Mən uşağıma o şeyi yaşatmaq istəmədim. Hüseyin, gəlin Bugünə siz qədər biraz- dözmüşəm. Artıq dözə bilməm. Bir tərəfim üçün mənim mən ürək kimi getdim. Dedi 20 ildən sonra gələcək kimi yoxlanışa. İndi 20 illə 1 il keçmədi üstündən. Və Hüseyin o gün görürəm ki, otaqda oturub ağlayır. Nə qədər mən soruşdum ki, Hüseyin, nə olubdu sənə? Bircə kəlmə dedi ki, Xoşgədəm xanım, amma dayana bilmirəm artıq, dözə bilmirəm artıq. Mən bu işə düzələndən hər həyatım tamamilə məhv olubdu. İşə gedirəm, işçilərlə normal, mən deyir, normal insanam. Məndən bir dənə soruşun deyir Ramal bəydən, görün məndən bax neçə işlədiyim, neçə ay müddətində bir şikayət varmı? Tərbiyəli, ağıllı, işgüzar, amma deyir, utandığımdan yerə girirəm. 2 dəqiqədən bir zəng gelir. Sən hardasan? Görüntülü. Göstər mənə, yanında hansı qız var? O nədir? Ay qızım, bura iş yeridir. Sən buranı nə sayırsan? Sən niyə qoymursan? Bu oğlan gedib işləyib uşağını. Gərək oturub hamı kimi TikTokda pul dilənsin, bəziləri kimi. Bəziləri kimi oturub mənə kart qoyub desin, mənə pul at. İndi olub da, əvvəl eləyibdilər onu. Amma indi işləyir, indi pul qazanır. İndi hətta gedib o daimi işləyəcək. İndi part-time'dır, qısa, yarım ştatdır da, belə deyək. İndi bunu eləyəcəkdir də, düzdür. Niyə imkan vermirsiniz? Mən demirəm, ailəni qorumaq lazımdır. Mən demirəm ki, sevgi lazımdır. Hamımızın həyatında, gəncliyimizdə o şeylər, o qısqançlıqlar olubdur. Amma o gəncliyi yaşayan biri kimi sizə deyirəm ki, mən demirəm gözdən qoyun, mən demirəm zəng eləmə, amma hər şeyin bir həddi var. Sən iş yerində həyat yoldaşını rəzil eləyə bilməzsən. Sən dünənki hadisəni danışmıram, edə bilməzsən qızım. Bu kişini sındıra bilməzsən. Çox gözəl dedin Ailə xanım. Mənim də burada tez-tez istifadə etdiyim... Xoşgədəm xanım, üzr istəyirəm. Baxın, orada mən qaçı-qaçı qaydıram dalı. O qədər məni ceylib ki, dedim Allah şuradan ələt eləsin. Qoy qaydım dala, oturum dedim ki, gör bizim işçilər necə, işçi xeyli ağlarımız var. Kim gəlir, bizim adamın necə?
buyurun bəy, xanım bəy müraciət Bəli olur. də, Bir-bir necə işçilər bir iş arasında. yerində necə münasibət o şəkildə. Aa, Elm bəzi yerlər, mərkəzi. belə kolxoz bazarı kimi deyil. Bəy, buyurun, xoş gəlmisiniz, uşağa, böyüyə, fərqi yoxdur. Hə. Buyurun müraciət. Dedim ki, bir dənə otur, 2 dəqiqə oturmadı onun yanında. Orada elə hərəkət elədi ki, mən utandım da çıxdım burnu sul var. Mən utandığımda sabah səhər gün gəlib salam da verə bilməm üçün. Bu dünən görək ki, ərini burada bu hörmət elə. Əlbəttə ki, Evdə nə oyun çıxardır bu? mən bir şey deyim sizə. Bu belə bir gün bizim evə bir qonaq gəlmişdi. Deməli həyat yoldaşına dedi ki, ərinə dedi ki də belə. Hə, sən dur oradan mənə çay gətir də. İnanın mənə ki, mənim rəhmətli ata-anam bir-birinə baxdı. Bunlar evdən gedəndən sonra dedi ki, onları bir də bu evə çağırma. Demirəm, bir-birinə çay da gətirə bilər, xəstə olanda. Amma elə yerlər var ki, o yerlərdə həddini bilməlisən. O yerlərdə kişini hörmətli eləməlisən. Necə gözəl söz dedi Nailə xanım, anamın da sevimli sözü. Allah ona rəhmət eləsin. Qadın var kişini rəzil edər, qadın var kişini vəzir edər. Gəlib Ayşad, gəlsin, girsin içəri görmə, nədir bu?